Fevralın sonuna dək Azərbaycan və İran Xarici İşlər Nazirləri Elmar Məmmədyarovla Məhəmməd Cavad Zərif arasında Tehranda görüş keçiriləcək. Bunu İranın Azərbaycandakı səfiri Cavad Cahangirzadə bugünkü brifingdə dedi. Səfir həmçinin Novruz bayramından sonra üç tərəfli və dörd tərəfli, o cümlədən İran, Türkiyə, Azərbaycan Xarici İşlər Nazirlərinin, eləcə də İran, Azərbaycan, Türkiyə və Gürcüstan Xarici İşlər Nazirlərinin görüşlərinin keçirilməsinin planlaşdırıldığı barədə də məlumat verdi. Qeyd etdi ki, bununla yanaşı bu il Moskvada Azərbaycan-İran-Rusiya sammitinin keçirilməsi də nəzərdə tutulub. Diplomat bugün keçirdiyi brifingdə Dağlıq Qarabağ münaqişəsinə də toxundu. Bizim Xarici İşlər Naziri Elmar müəlliminlə və Ağay Çavuşoğlu ilə, Türkiyənin Xarici İşlər Naziri ilə bir dənə müştərək toplantı, orada da dedilər ki, biz Azərbaycanın bir torpağın birliğin çox ərazi bütövlüyünün çox rəsmiyyət şəklində deyirik, tanıyırıq və çox maraqlıyıq ki, Azərbaycan bu hadisə sülh sahəsi ilə geçsin və başa yetişsin. Təbiidir ki, bu elə Azərbaycanda elə rəsmi siyasətidir və bu çox bəyənilmiş siyasətdir və bu iki insanlar sələmət qalsınlar və eləyə bilsin. O işlər ki, sülh sahəsində, sülh yolundan, danışıq yolundan qabağa gedəcək, geçsin. Diplomatın sözlərinə görə, bugün İran-Azərbaycan əlaqələri təkcə siyasətdə deyil, həm də iqtisadiyyatda mövcuddur. İqtisadi əlaqələrdə 73%-lik artım qeydə alınıb. Bizim bir seriyədə enerji sahəsində əlaqələrimiz var ki, müxtəlifdir. Qaz sahəsində, neft sahəsində, elektrik sahəsində. Onlar da özü çox əhəmiyyətlidir. Biz o əvvəl addımı geçmişik Allahın üstünə. İkinci addımımız 2 milyard dollar üstədir. Təbii deyək, bunu çox çalışaq. Uzaq ki, tutmuşuq 5 milyard dollardır. İndi gəlir çalışaq bunu illərin gətirək aşağıya. Eləyə bilsək bunu 7 ildə, 8 ildə, 10 ildə yerinə yetirək çox müvəffəqiyyətdir, çox uğurdur bizə. Və bunu çox, eləyə bilək, şadlığına bunu çeşdik və deyək ki, bu çox əhəmiyyət bizədir. Amma uzaq yolumuz 5 milyard dollardır. İranın Azərbaycandakı səfiri Bakıda mart ayının ortalarında Azərbaycan-İran hökumətləri arası iqtisadi komissiyasının icrasının keçiriləcəyini, bununla yanaşı Bakıda İran-Azərbaycan biznes forumunun da təşkil olunacağını dedi.